Məni izləyən hər kəsə Allahın salamı olsun. Sizə bayram süfrələrinizdə, özəl günlərinizdə hazırlaya biləcəyiniz çox ləzzətli, bir az dəyişik üsulla hazırladığım ləvəngini paylaşmaq istəyirəm. Əminəm ki, hər kəs çox bəyənəcək. Videomu da bəyənsəniz, sizdən rica edərdim ki, like edərək kanalıma dəstək olardınız. Keçəy hazırlama qaydasına. Əncəliklə qırmızı soğanımı ət maşından keçirib tavada birəl qovururam. Bunu niyə görə edirəm? Soğan acı suyu gedir. Soğanı kənarda sıxa da bilərsiz acı suyunu və ya hətta onda ləvəngidə acılığı olur, amma bu şəkildə hazırlayanda qətiyən soğanın acılığı bilinmir. Soğan suyu getdikdən sonra tavada bir qədər çox az duru yağ əlavə edirəm, şəkər tozu, duz əlavə edirəm zövqə görə, qarışdırıram. Bir 2-3 dəqiqədən sonra soğanın üzərindən taxta qaşıqlaba belə bu şəkildə ə, getdikdə belə həlim olduqdan artıq Ə, qazın üzərindən götürürəm. Daha sonra qabın içərinə üydülmüş qozla pə səlav edirəm. Qramlarını video not bölümündə qeyd edəcəm. Hazırladığım soğan çanı və ə, alça ə şarabı əlavə edirəm, yəni na şarabını əlavə edirəm və yaxşı-yaxşı qarışdırıram. Soğanın duzu olduğuna görə və na şarabın tərkibində də, yəni turşunun tərkibində də tuz olduğuna görə artıq duza ehtiyac görmürəm. Dərəngim hazırdır, keçirik toyuğun məsələsini həll etməyə. Toyuq yəqin ki, bilirsiniz də, broiler toyuqlarından daha ləzzətli Toyğu tər təmiz, yumuşam. Ə, suyu süzülübtdim. İçində tər təmizləmişəm. Daha sonra ə, toyğu duzlayıb istiotluyuram və ə, ləvəngiyə vurduğum turşudan bir qədər də toyuğun üzərinə əlavə edirəm. Daha sonra toyuğu bişəcəm. Soba listin içərisinə yerləşdirirəm və ə, ləvəngini toyuğun içərisinə doldururam. Bir nüansı qeyd edelim ki, ləvəngini bolbol -bol qoymayın toyuğun içinə. Çünki onda bişdik zaman ləvəngi içindən çıxacaq və yanacaq və çox belə yanıq yiy gələcək də toyuqdan. Həm də içərisinə çox doldurmayın ki, ləvəngi içində yaxşı bişsin. Və bu toyuğun dəri hissəsində bağlayıram ki, ləvəngi bişdik zaman soba listiyi ilə bir, yəni dağılmasın sobanı da əvvəlcədən 240 dərəcədə qızdırmışam, altüs rejimdə 60 dəqiqə ərzində bişirirəm. Mənim sobamda 1 saatda bişir. Posta bu dəfə yazımından çıxıb 15 dəqiqə qalıb üzəri biraz yanmışdı. Onu da görməzdən gəlin. Hə bir də yadımdan çıxmışdı ki, toyuğun üzərindən, əgər toyuq ə, belə topuş toyuqlar olanda, üzərindən həmişə belə kəsi atıram ki, ə, toyuğun sinə hissəsi də yaxşıca bişsin. Və salam göndəririk bişməyə. Bəh-bəh deyib ləzzətlə yeyəcəyiniz bir ləvəng hazırladım. 10 dəqiqə sobada çox qaldı deyə üzəri biraz yandı amma inanın ki o qədər dadlı, o qədər ləzzətli idi ki məsləhət görürəm ki hazırlayasınız. Ə, çox ə, dadlı alınır bu üsulla hazırlayanda ləvəngin acılığı olmur. İnşallah ki hazırlayın, məşəcanlıqla yiyin, göz haqqınızı halal edin. Videonu bəyəndinizsə like edib dəstək olmağı unutmayın. Bu arada qeyd edeyim ki mən ləvəngini belə yumru yumru, ə, yəni halda ə, süfrəyə təqdim edirəm. Belə olduqda nə görüntüsü də çox gözəl olur və hər kəs istədiyi qədər, yəni götürüb yeyə bilər. Bu qədər. Sağ olun. Növbəti videolarda görüşənədək.